Epidemiyalarda bir dalgavarlık var və birinci dalga hələ başlayarkən də müəyyən fikirlər var idi ki, havaların soyuması ilə payızın gəlməsi ilə bağlı ikinci dalganın başlanması gözlənilir. Nə dəyişib birinci dalga ilə ikinci dalga arasında? Əslində virusun özünün mahiyyətində ciddi bir dəyişikliklər yoxdur. Baxın, merak ki, müxtəlif mutasiyalar baş verir filan, bunları nəzərə almasaq. Ümumən baş verən daha çox cəmiyyətdə olan dəyişikliklərdir. Belə ki, əvvəla virusu biz tanımaq imkanı qazanmışıq. Artıq bilirsiniz ki, problem təxminən artıq 9 aydan yuxarı bir ilə qədər bir təcrübə var dünyada virusla mübarizə ilə bağlı. Təbii ki, tibb sahəsində artıq oturuşmuş protokollar mövcuddur. O cümlədən bizim ölkədə də bu protokollar var. Kifayət qədər dərman maddələri var ağırlaşmaların müalicə olunmasında əhəmiyyətli təsir göstərən. Baxmayaraq ki, etiyoloji təsir göstərən preparatlar azdır. Məsələn, 1-2 preparatı çıxmaq şərti ilə, remdesivir tipli preparatlar çıxmaq şərti ilə, amma patogenetik mexanizmlərə təsir göstərən ağırlaşmaları nəzarətə götürmək üçün olan preparatlar ortada, protokollar ortada çoxdur. Və bu günləri tibbi camiyə, belə deyək, bütün əlində olan imkanlarla bu virusun verdiyi fəsadlarla mübarizə aparmaq gücündədir. Sadəcə problem ondadır ki, bildiyiniz kimi bu 85% hallarda bu virusa yoluxma yüngül şəkildə keçir. Haradasa 12-13% hallarda orta ağırlıqda, amma 2-3% hallarda olduqca ağır formada keçən hallar var. Bu hallarda letallıq göstərişi də müəyyən qədər çox olur. Bu hansı hallarda? Əvvəla virusla güclülüyün çox olduğu yoluxmalar, həddən artıq ağır yoluxmalar var ki, virusla olduqca yüklənmiş dozalar qəbul edir xəstə. Bu zaman təbii ki, yoluxmanın intensivliyi, dərinliyi çox olur. Və ikinci bir şərt burada ondan ibarət ki, həmin yoluxan insanın orqanizminin durumu. Əlbəttə, immun sistemin çox zəif olması və virus yükünün çox olması, bunlar ikisi bir yerdə daha ciddi fəsadlara yol açır. Və növbəti məsələ isə ondan ibarətdir ki, bu insanların böyük əksəriyyəti yoluxanların xroniki xəstələr olur. Çünki xroniki xəstələr, əgər yanaşı olaraq şəkərli diabetimiz varsa, hipertoniya xəstəliyi, ürəyin işemi xəstəlikləri, müxtəlif onkoloji immun sistemin supresiyası ilə müşahidə olunan dərmanların qəbulu ilə gedən xəstəliklər vardır ki, bu xəstələr əlbəttə böyük doza virus yükünü alarlarsa, buradakı ölüm göstəriciləri, letallıq göstəriciləri yuxarı olur. Baxmayaraq ki, tibb bütün imkanlardan istifadə edir, amma burada müəyyən bir rəqəmlərlə rastlaşırıq. Məhz o sayın çoxalması və ölüm sayının azalmasının izahı bundan ibarətdir. Virusu tanıdıq, virusun gedişi ilə biz artıq xəstəliyin patogenetik mexanizmləri ilə tanışıq. Daha çox hədəf nöqtələr nə idi? Məsələn, artıq tətbiq olunan bir sıra preparatlar, o cümlədən həm antiviral preparatların, həm istəyir qan duruluzu preparatların, həm bəzi mərhələlərdə immunosupresorların, bəzi mərhələlərdə immunomodulyatorların və s.nin xəstənin və xəstəliyin vəziyyətinə uyğun olaraq kombinə olunmuş şəkildə artıq məlumatlı professional kadrlar tərəfindən tətbiq olunması əlbəttə ki, ölüm göstəricilərini aşağı salacaqdır. Amma burada bir narahatçılıq var, sayın artması. Məsələn, bizim ölkəmizdən misal gətirsək, hətta birinci dalğada virusun belə desək, tüğyan elədiyi dövrlərdə belə bizim rəqəmlər bugünkü rəqəmlər deyildilər. Və bu rəqəmlərin əlbəttə çoxalması bu günləri olduqca həyəcan vericidir. Çünki say çox olduqca onun içərisindəki ağırlaşma dərəcələrinin də zaman-zaman çoxalması ilə biz rastlaşa bilərik. Çünki gedişatda hələ ki, havaların da nisbətən normal keçdiyini əgər nəzərə alsaq, gün-gündən havalar soyacaq, biz dəfələrlə həyəcan təbili çalınır, digər infeksiyaların, xüsusən qrip infeksiyalarının aktivləşmə dövrü artıq başlayıb və bunun sürətlənəcəyi ehtimal var. Əlbəttə ki, bu infeksiyaların da bir yerdə təsir göstərməsi bir sinergist təsirdir. Onlar bir-birini gücləndirərək orqanizm üçün daha ciddi fəsadlara yol açan səbəblərə gətirə gəlir.
immun sisteminin təsir ölçü vahidi yoxdur və kimsə öz immun sisteminin güclü, zəif olmasını dəyərləndirməsi çətin sualdır. Məsələn, dünya praktikasına hətta misal çəksək, fikir verirsiniz, davamlı surətdə futbol komandalarını yoxluyurlar, onlarda koronavirus aşılanır, nə bilim, digər idmançıları yoxluyurlar, fərdi idman növləri, bunlar hamısı idmançılardır. Əslində, nəzərən biz kənardan deyik ki, immun sistemi bunların güclüdür, amma o idmançılar da hamısı bu virusa qarşı həssasdırlar və onların da içərisində kifayət qədər yoluxmuş insanlar görürük. Və immun sistemi haqqında bir fikir söyləmək elə bir analizlər də yoxdur ki, konkret kimin immun sistemi yuxarıdır, kimin aşağıdır deyək. Virus yeni başlayanda daha çox 65 yaş üstü insanlar üçün daha təhlükəli olduğu deyirdi. Əlbəttə, burada bir həqiqət var, çünki bu insanlarda yanaşı xəstəliklər çox olur. Xüsusən, buradakı səbəblərdən biri budur. Amma gedişatda aydın oldu ki, virusun mutasiya olmuş yeni variantları artıq gənc nəsildən də yan keçmir, uşaqlardan da yan keçmir və burada belə bir klassifikasiya artıq kənarda qaldı. Bütün insanların yoluxma ehtimalları var burada, amma sadəcə yaş çoxaldıqca əlbəttə ki, risklər bir qədər çoxalır. Yanaşı xəstəlikləri olan adamların həmin xəstəlikləri daha da şiddətlənəcək. Çünki xroniki xəstəliklər növbəti infeksiyaya qoşulduqda kəskin faziyaya keçə bilir. Bu da həmin əgər xəstənin istənilən bir orqanında bir fəsad var isə bunun dərinləşməsi və daha dərin iz qoyması ilə nəticələnəcəkdir. Virusun birbaşa təsirləri əlbəttə tənəffüs orqanlarıdır. Bu hava damcı infeksiyasıdır. Xüsusən də ağciyərlər zədələyir və qeyd olunur dəfələrlə bu alveollarda ki, kapillarların üzərində angiotensin çevirici ferment var. Onu selektiv olaraq seçir, virus oradan yapışır və bununla da ağciyər kapillarların endotelin, onların daxil intimal qışasını zədələyir. Daha çox ölümə rast gəlmək isə burada meydana çıxan trombozdur ağciyər kapillarlarında. Bu tromboz nəticəsində alveollar da sıradan çıxır və ağciyərin özünün ventilyasiya imkanları kəskin şəkildə düşür və dediyimiz şiddətli kəskin respirator sindrom nəticəsində daha çox hallarda xəstə həyatını itirir. Və yaxud da bu ikinci bir səbəb ondan ibarət ki, burada baş verən iltihabi proses orqanizmin immun sistemini aktivləşdirməyə və mübarizə aparmağa sövq edir. Və mübarizə üçün orqanizm müxtəlif iltihab önü mediatorlar atır ortaya. Bunlardan ən aktivlərindən biri, ən yayılmış, ən mübarizə üçün daha kəsərli olan sitokinlərdir. Və bu sitokinləri normal halda bizdə orqanizmin istənilən bir iltihab olanda müəyyən bir dozada orqanizm verir və problemlərin həllinə yetərli olur bu. Amma burada müdafiə mexanizmləri o şəkildə pozulur ki, orqanizm həddən artıq çoxlu miqdarda sitokinlər ifraz edir. O qədər çox ifraz edir ki, artıq bu orqanizmin özü üçün təhlükəli olaraq miqdara çevrilir. Təhlükəli olan və orqanizm bunu requlyasiya eləyə bilmir. Məsələn, immun sistemin bəzi autoimmun xəstəlikləri var ümumiyyətlə də, hələ bu koronavirusa qədər bu tip sahəsində çalışanlara tanışdır. Bu autoimmun xəstəliklərin mahiyyəti nədən ibarətdir? Bunların mahiyyəti ondan ibarətdir ki, orqanizm elə maddələr, bu sitokinlərin elə qrupunu sintez eləyə bilir ki, bunlar yad maddələri, yad bakteriyaları, virusları zərərsizləşməklə yanaşı, həm də başlayırlar orqanizmin özünə aid olanları yeməyə. Və bu xəstəliklərin müalicəsində məhz bu günləri koronavirusun ağırlaşmış vəziyyətində istifadə olunan dərmanlar var burada. Tocilizumab kimi filan kimi interleukinlərin inhibitorları. Həmin dərmanlar orada dövrəyə girir. Məhz burada da elə bir mərhələ yaranır ki, iltihabın şiddəti o qədər çox olur ki, orqanizm həddən artıq nəzarətsiz şəkildə sitokinlər ifraz eləməyə başlayır və sitokinlər o qədər çoxalır ki, bütün orqan və sistemlər üçün dağıdıcı hala gəlir. Və bunu ortadan götürmək üçün əlbəttə ki, həmin o inhibitorlardan istifadə olunur. Və nəticədə biraz əvvəlki məsələyə qayıdıram ki, xüsusən ağciyərdə baş verən o tromboz, iltihab məsələləri bunlar ölümə səbəb olur. Ağciyərdə əlbəttə ki, bu buzlu şüşə effekti deyirik. Bu hamıda eyni cür olmur. Bəzi adamlarda bu ağciyərin 5-10% nəhat eləyir, bəzi orta rəqəmlərdə 20-40%-ni, bəzilərində isə 50%-dən yuxarısını nəhat eləyir ki, o buzlu şüşə effekti. Bu da artıq ağciyərlərin tənəffüs imkanını məhdudlaşdırır. Ventilyasiya imkanını məhdudlaşdırır və məhz xəstələrdəki həmin o təngi nəfəsliyin ortaya çıxması çox yayılmış o söz oldu artıq bu saturasiyanın düşməsi, oksigen təhsilatının azalması da məhz ağciyərdə həmin o kapillarlar səviyyəsində gedən oksigen mübadiləsinin, qidalanmanın və s.nin pozulmasıdır. Bu günləri əlbəttə tədricən sorulur, gedir oradakı buzlu şişə effekti, müalicə nəticəsində insanlarımız həyata qayıdır, kəskin vəziyyətdən çıxırlar, ancaq orqanizmdən heç bir xəstəlik işsiz keçmir.
Və əlbəttə ki, gələcəkdə də bu insanların böyük əksəriyyətinin ağciyərindəki problemlər istənilən əlverişsiz şəraitində bu və ya digər formada özünü büruzə verər. Digər orqan və sistemlərin hamısında demək olar ki, biz fəsadlarla rastlaşa bilirik. Çünki həmin sitokin hücumu dediyimiz şturmotox dalğası orqanizmin bütün orqan və sistemlərini zədələyə bilir. Deyək ki, ürək damar sistemində də eyni şeyləri biz müşahidə edə bilərik. Böyrəklərdə böyrək-çilik yolları sistemində çox ciddi fəsadlar, böyrəklərin hətta çatışmazlığına gətirən fəsadlar ortaya çıxa bilər. Nəzərə alsaq ki, həm də bu xəstəliyin müalicəsində istifadə olunan dərmanlar özü də kifayət qədər yan təsirlərə malikdir. Parenximatoz orqanlardan qaraciyərin olduqca ciddi fəsadları ilə rastlaşa bilirik. Mədə bağırsaq sisteminin ciddi fəsadları ortaya çıxır. Bilavasitə özdə bildiyimiz kimi bəzi formalarda bağırsaqlar da bu prosesə cəlb olunurlar və xəstələrdə ishalla müşahidə olunan formalar var. Mədə bulantıları ilə müşahidə olunan formalar var. Yəni bunları demək istəyirəm ki, heç bir orqan və sistem orqanizm bütün buradan kənarda qalmır. Əlbəttə ki, bütün bu fəsadlar da birbaşa bizi idarə edən beyindən də yan keçmir. Beyində gedən bir sıra nevroloji əlamətlər meydana çıxır. Bu xəstələrdə koordinasiya pozuntularından tutmuş, yuxuluq, əzginlik və s. bunların hamısının yaddaş pozunluğuna qədər, iyi bilmənin, dad bilmənin itməsinə qədər müxtəlif əlamətlər ortaya çıxa bilir. Və əlbəttə ki, orqanizm yanaşı xəstəliklərdən də əziyyət çəkirsə, bu fəsadlar artıq miqyası böyük olacaqdır, letallıq göstəriciləri mümkün qədər yüksək olacaqdır və prosesin şiddəti yuxarı olacaqdır. Maska və s. məsələlərə biraz şübhə ilə yanaşanlar var idi, ciddi yanaşmayanlar var idi. Biz təxminən fevral aylarından bu istiqamətdə çıxışlar edirik, davamlı olaraq maskanın önəmini önə çəkirik. Məsafə olduqca ciddi bir vasitədir, gigiyena vasitələri, bu trio burada çox vacibdir. Yəni, maska ilə bağlı müxtəlif fikirlər var idi, 60-70% xəstəlikdən qoruması ilə bağlı. Hətta bu yaxında da Türkiyədə bəzi sədiqatlar düzgün yeyiniləcəyi halda, vaxtı-vaxtını dəyişiləcəyi halda maskanın 80-90% yaxın qoruma effektinin olmasını göstərir. Yəni 89-90% tibb üçün çox ciddi, böyük bir rəqəmdir. Təxminən elə 100% qorumaya ekvivalent olacaq bir rəqəmdir. Bundan sonra əlbəttə ikinci məsələ məsafədir. Məsafə heç də maskadan az əhəmiyyətə malik olmayan, bəzi hallarda isə hətta daha da önə çıxan bir məsələdir. Məsələn, əgər insanlar doğrudan da sosial məsafəyə ciddi əməl etmiş olsalar, onda bu problemlə mən düşünürəm ki, daha qısa müddətdə vidalaşma olar və yaxud da yoluxma göstəriciləri çox aşağı düşər. Məsafə nə qədər çox oldusa, bu virus hava damcı infeksiyanın keçmə ehtimalı da çox az olur. Gigiyena məsələsi yenə gəldik ona, əllərin yuyulmasıdır, tək bundan bitmir, əlbəttə müxtəlif səthlərlə təmasdır, alışverişdən tutmuş, evə daxil olarkən görünəsi dezinfeksiya tədbirləri, bunlar hamısı əlbəttə gigiyena məsələlərinə daxildir. Çünki biz təkcə əlimizi bir dəfə yuduqsa, hansısa bir lab işdən deyə bir kitab aparmışıq və onun üstündə bir toxunma var, başqa bir adam toxunub, biz götürmüşük, hansısa bir alışveriş eləmişik və s. Bu suranı həddən artıq çox uzatmaq olar. Bunlar haqqında davamlı televiziyalarda maarifləndirici nələrsə göstərilir, hər kəs deyir bunları. Amma bu gigiyena məsələsi dedikdə buna kompleks riayət eləmək lazımdır və bu virusla kontaktımızı məhdudlaşdırılması üçün olan tədbirlərdir, bu üç vasitə xüsusən. Və bundan sonra var ki, hər hansı bir səbəbdən bütün bunlara əlbəttə əməl edərək də biz virusla kontaktda ola bilərik. Çünki bu söhbət virustan gelir. Bu gözə görünməz mikronlarla ölçüsü olan bir canlıdır və davamlı qapalı otaqlarda oluruq. Məsələn, belə bir versiya var ki, qapalı otaqda yoluxmuş adamla 2-3 saat bir yerdə oluruqsa, artıq maska geyinəriksə də o yoluxma ehtimalımız çoxalır. Yəni bu baxımdan deməli biz nə qədər qoruyarıqsa da müəyyən risklərimiz yenə həmişə var. Bu risklərdən qurtulmağın yolu nədir? Müdafiə imkanlarımızın çoxalması. Müdafiə imkanları deyərkən immun sistemimizin biraz əvvəl güclənməsi lazımdır. İmmun sisteminin güclənməsi üçün gərək olan məsələlər xüsusən daha çox qidalanmanın normal olması lazımdır. Xüsusən meyvə tərəvəzə üstünlük vermək şərti ilə bol vitaminli qidaların vaxtı-vaxtında qidalanmanın olduqca zəruri olması məsələsidir. İkinci, açıq hava gəzintiləri olduqca vacibdir. Açıq hava gəzintiləri və işıq, günəş şüaları xüsusən bunlar orqanizmdə bir sıra vitaminlərin, xüsusən D vitamininin aktivləşməsi
aktivləşməsinə səbəb olur. O cümlədən də immun sistemin aktivləşməsinə səbəb olur. Beynə pozitiv emosiyalar verir. Ümumiyyətlə, günəş işığı, normal işıqlanma. Bundan əlavə deyə bilərik, nəyi? Yuxu rejimi olduqca vacibdir. Yuxu rejimi qaydasında olmadısa, insanın immun sisteminə ən ciddi zərbələrdən biri də yuxu rejiminin pozulmasıdır. Məsələn, gündəlik həyatımızda biz nəyi müşahidə edirik? Bir adam bir gün, bir gecəni rahat yatmayanda sabahısı halsız olur, bəzi məsələlərə çox süs reaksiya verir, davamlı yorğunluqdan şikayət olur. Yəni, bu onun bariz nümunəsidir ki, normal yuxu yoxdursa immun sistem ciddi şəkildə düşdü aşağı. Dördüncü məsələ bu günümüzün problemlərindən sayıla bilər davamlı kompüter telefondan istifadə. Çünki bunlar da müəyyən şualanmalar verir, sinir sistemi həddən artıq yüklüyür və xüsusən də nəzərə alsaq ki, insanlar bu vasitələrdən daha çox axşam çağı, gecə üstü daha çox istifadə edirlər. Bəzən də yuxusuzluğa səbəb elə bunlardan istifadə olur. Saat 2-yə, 3-ə, 4-ə qədər. Bəzən səhəri bu kompüterlə açan gənclərimiz var və bunlar da immun sistem üçün böyük zərbədir. Əlbəttə yanaşı olaraq bir sıra xüsusən sağlamlığında problem olan insanlar üçün mən deyirəm, xroniki xəstələr bu məsələlərə daha diqqət verməlidirlər. Xüsusən özlərinin spesifik xəstəlikləri ilə bağlı aldıqları müalicəni diqqətlə, nizam-intizamla həyata keçirməlidirlər. İmmunosupresiv dərmanlar alan xəstələr var ki, bunlar daha diqqətli olmalıdırlar. Bu zamanlar üçün bəlkə o dərmanlardan həkimlə məsləhətləşib imtina eləmək olar və yaxud qoruyucu tədbirlər görmək olar. İmmunosupressorlar, məsələn, tocilizumab kimi də adını çəkdi. Bu preparatlar koronavirus xəstəliyinin ağırlaşmasının müalicəsində və insanların həyatını qurtarmaqda çox zərurdur. Bir tərəfdən də biz deyirik ki, görürsünüz, immunosupressiv preparat alanlar ehtiyatlı olsunlar. Bunların fərqi nədən ibarətdir? İmmunosupressiv dərmanlar alanların virusa yoluxma riski böyük olur. Çünki onların immun sistemin bu şeylər, preparatlar düşürür. Amma digər halda biz immunosupressiv preparatlardan ona görə istifadə edirik ki, artıq orada virus sıradan çıxıbdır. Virus sadəcə orqanizmə geriyə dönməz problemlər açıb və sitokin dalğasını yaradıbdır. Həmin vaxtda istifadə olunan immunosupressorun təsiri ilə və xəstəliyin həmin xəstəlik zəncirinin həmin mərhələsi ilə yoluxma mərhələsi ayrı-ayrı məsələlərdir. O preparatlar ilkin zaman xəstəyə insana ziyan eləyir. Koronavirusla bağlı mən deyirəm, yoluxma məsələsinə neqativ təsir göstərir və yoluxmanı sürətləndirir. Ancaq yoluxmuş insanda xəstəlik ağırlaşdırmışdırsa, o zaman düzgün dozalarda uyğun mütəxəssis tərəfindən istifadə olunursa faydalı olur. Yəni, bunlar nəzərə alınmalıdır və üç məsələ təkrar-təkrar bunu deməkdə bir fayda var düşünürəm. Əgər bu vaxta qədər biz tam əməl eləyə bilmiriksə, maskadır, dezinfeksiya məsələləridir və məsafədir. Bunlara biz əməl etməliyik davamlı. Çünki koronavirusun ikinci dalğası başladı, bəzi ölkələr üçüncü dalğa barədə mesajlar verməkdədirlər. Biz bilmirik bu dalğalanmalar nə qədər çəkəcək. Ola bilər ki, bu virusla bizim həyatımızın əhəmiyyətli bir hissəsi geçsin. Bir il bundan sonra da, iki il bundan sonra da geçsin. Bunun fəsadları nə qədər qalacaqdır və bu günlər bizim həyat tərzimiz artıq bütövlükdə bu virusla doğru davranma şəklində olmalıdır. Və məsələn, biz məktəbləri bu dəqiqə açmırıq, universitetlər çalışmır, bir sıra müəssisələrimiz filan çalışmır. Yəni, dünyadan gedir söhbət. Amma bu qorunma metodları nə qədər faydalı olur? İndiki statistik ortaya ciddi bir şey qoymur. Məsələn, bəzi ölkələrdə, hətta İspaniya misalı çəkilir bundan bağlı, da ki, çox ciddi bir karantin verilir, amma karantin qutaran kimi həddən artıq böyük bir dalğa başlayır. Həmin sahələrdən da böyük bir sahələrlə rastlaşılır. Deməli, daha doğrusu, mümkün qədər sistemin açılması, ancaq insanların mümkün qədər hazırlıqlı olması, tibb müəssisələrinin mümkün qədər hazırlıqlı olması lazımdır və əlbəttə ki, orqanizmi mümkün qədər gücləndirmək lazımdır. Çünki biz həyatımıza nə qədər davam eləyəriksə, nə qədər işlərimizlə pozitiv nələrəsə nail olarıqsa, düşünürəm ki, biz mümkün qədər də o qədər depressiv haldan uzaq olacaq və immun sistemimiz daha da çox olacaq. Təsəvvürün ki, evdə davamlı oturaraq virusun qurtarmasını gözləyən, işlərinin axsamasından əziyyət çəkən, dərsindən geri qaldığını düşünən insanların immun sisteminin öz-özünə qalxması çox çətindir. Yəni, həyatın içərisində olaraq mübarizə aparma formulumuz daha doğru olar, düşünürəm.